bələdçi siçan. Keçmiş zamanlarda özünü bəyənmiş ərköyün bir siçan ilə ağıllı və təvəzzəkar bir dəvə yaşayırdı. Bir gün qarşılaşıb yoldaş oldular. Siçan: "Hara getsəm, gərək sənə mən bələdçi edəm. Tək başına heç yerə gedə bilməzsən." Dəvə siçanın sözlərindən incisə də üz vurmadı. Yola düzəlib xeyli getdilər. Axırda bir çayın kənarına çatdılar. Dəvənin dizinə dək güclə çatan su siçanın gözlərinə uçsuz-bucaqsız dəniz kimi görünürdü. O öz-özünə dedi: "Mən buradan keçə bilmərəm, boğularam." Bu vaxt dəvə dilləndi: "Siçan qardaş, nə gözləyirsən? Bələdçi sənsən, düş qabağa, bu çayı keçək." Siçan təlaşla dedi: "Aha, bu çay çox dərindir. Mən keçə bilmərəm." Dəvə: "İndi baxarıq, çay nə qədər dərindir," deyib suya girdi. Su dəvənin dizinə güclə çatırdı. Dəvə dilləndi: "Görürsən, o qədər də dərin deyil. Heç dizimə çatmır. İndi düş qabağa, mənə bələdçilik elə." Siçanın dili topuq vura-vura dedi: "Dəvə qardaş, dizdən dizə fərq var. Sənin dizindən olan su mənim bütün dünyanın ən dərin dənizi deməkdir." "Bəs bayaqdan dili boğaza qoymurdun. Bu da ədabazlığın axırı. İndi qalx belimə, səni çaydan keçirim." Dəvənin bu sözlərindən siçan çox utandı. Xəcalətindən qıpqırmızı qızardı. Həmin gündən sonra bir daha ədabazlıq etməyəcəyinə söz verdi. Göydən 3 alma düşdü. Biri sənin, biri pətəyin bal arılarının, biri də nağıl oxuyanın.